Vaxtınız xeyir, hörmətli izləyicilər, dəyərli tamaşaçılar. Bu günləri Osmanlı televiziyasının Rakurs rubrikasında sizi yenidən xoş gördük. Bugünkü söhbətimizin mövzusuna keçməmişdən əvvəl istərdim ki, dəyərli dinləyiciləri baş verən və qeyd olunması vacib olan bir çox hadisələrlə əlaqədar təbrik edeyim. Əvvəla bizi dinləyən müəllimləri təbrik eləmək istəyirəm. Həqiqətən bugünkü nəslin yetişdirilməsində, gələcək nəslin formalaşmasında həm ləyaqətli peşə sahiblərini, həm də ki, dürüst və vicdanlı əməyi ilə bu istiqamətə töhfə verən bütün müəllimlərimizi peşə bayramı münasibəti ilə təbrik edirəm. Bayramınız mübarək olsun, əziz müəllimlər. Eyni zamanda iki hadisə bizi fərəhləndirir və bu hadisələr hər bir Azərbaycanlını bilirəm ki, qürurlandırır. Onlardan biri ondan ibarətdir ki, şahmat üzrə dünya kubokunun sahibi Rəcəbov olubdur, Teymur Rəcəbov və bu Azərbaycanda demək olar ki, ən yüksək səviyyədə şahmat çempionatında qazanılan bir hadisədir, nailiyyətdir. Ona görə mən istəyərdim ki, həm şahmat sevərləri, həm də xüsusən də Teymur Rəcəbovu bu qələbə münasibəti ilə təbrik edeyim. Hörmətli tamaşaçılar, bilirsiniz bu günlərdə həm də bizi sevindirən Qarabağ futbol komandasının qələbəsi oldu. Xüsusilə də nəzərə alsaq ki, bu qələbə Avropada qeydə alındı və Qarabağ futbol komandasının qələbəsi münasibəti ilə də mən azərkeşləri də təbrik eləmək istəyirəm. İndi isə bu xoş sözlərdən və təbriklərdən sonra istəyərdim ki, əsas məsələyə və mətləbə keçək. Bu günləri mən sizinlə yenə də neft mövzusundan danışacağam. Amma bu mövzuya müraciət etməyimiz bizim özümüzün təşəbbüsü ilə baş verməyibdir. Bunun üçün müəyyən əsaslar yaranıbdır. Bilirsiniz ki, bu günlərdə xalq artisti, xalq arasında şoumen kimi tanınan və keçmiş Şən və Hacır Cavablar klubunun üzvü olan Murad Dadaşov neft məsələsinə münasibət bildirib. Yəni, çox gözlənilməz bir münasibət idi. Heç kəs ondan belə bir münasibət gözləmirdi. Amma görünür o da siyasi məsələlərlə bağlı istəyir ki, öz mövqeyini təqdim eləsin və seçdiyi mövzu çox həssas, həm iqtisadi, həm də siyasi yükü çox olan bir mövzudur və bu mövzuya münasibətdə də onun sərgilədiyi mövqe indiki halda hesab edirəm ki, ciddi şəkildə müzakirəyə və münasibətə layiqdir. Ona görə də mən yenidən neft mövzusuna müraciət edirəm. Hörmətli dinləyicilər, əvvəla sizi məlumatlandırım ki, Murad Dadaşov qeyd edibdir ki, neft dövlətindir, neft nə sənindir, nə mənimdir və sən nefti sənindir, mənimdir deyən adamlar, yəni ki, bizlərdən söhbət gedir, neft üçün nə eləmirsən? İstərdim ki, bu suala cavab verək. Həqiqətən neft bizimdirmi, sizindirmi, dövlətindirmi, ümumiyyətlə biz neft üçün nə eləmişik? Əvvəla qeyd edeyim ki, bu çıxış, yəni bu fikirlər, bu sərgilənən mövqe Azərbaycandakı aparılan siyasətə zidd təşkil edir və bilirsiniz ki, Azərbaycanda həm əvvəlki dövlət başçısı, həm indiki dövlət başçısı həmişə öz çıxışlarında qeyd edibdir ki, neft Azərbaycan xalqınındır, Azərbaycan xalqının əvəzsiz sərvətidir. Yəni bu vəsait, bu sərvət həm də Azərbaycanın gələcək nəsillərinə məxsusdur. Eyni zamanda İlham Əliyev də çıxışında dəfələrlə qeyd edibdir ki, biz bilməliyik ki, xalq bilməlidir ki, biz neftə nə qədər gəlir əldə edirik, hara xərcləyirik, necə xərcləyirik. Bu barədə məlumatlar da hər bir vətəndaş üçün açıq olmalıdır. Və belə olan halda birdən-birə xalq artisti tərəfindən səslənən bu fikirlər təbii ki, sosial şəbəkədə ciddi müzakirə səbəb oldu. Və bu müzakirənin içərisində səslənən fikirlərə rəğmən mən də bu istiqamətdə həmişə sizinlə Azərbaycan neftinin idarə olunması, eyni zamanda Azərbaycan neftindən Azərbaycan xalqının faydalanması ilə bağlı öz mövqelərimi bölüşən bir mütəxəssis kimi, bir ekspert kimi, həm də Azərbaycan Demokratiya Rifah Hərəkatının sədri olaraq istərdim ki, fikirlərimi paylaşım.
İlk növbədə qanunvericiliyə müraciət eləmək istəyirəm. Azərbaycan qanunvericiliyi bizə nə deyir? Neft kimindir? Kimə məxsusdur? Neftin sahibi bizikmi? Yoxsa bu dövlətin və yaxud da Azərbaycan Respublikasının məxsus olan bir sərvətidir? Azərbaycan Respublikasının Konstitusiyasının 14-cü maddəsində qeyd olunur ki, Azərbaycan təbii ehtiyatları, onun içərisində təbii ki, neft də var, qaz da var və digər dağ mədən sənayesi sərvətlər də var. Onlar Azərbaycan Respublikasına məxsusdur. Yəni, Azərbaycan Respublikasına məxsus olması Konstitusiyada təsbit olunmuş bir normadır. Eyni zamanda yerin tək haqqında qanunda da qeyd olunur ki, Azərbaycan Respublikasının təbii sərvətləri Azərbaycan dövlətinə məxsusdur, Azərbaycan xalqına məxsusdur. Əslində, mən sizə deyim ki, bu barədə ən yaxşı hüquqi normanı neft haqqında qanun yarada bilərdi. Amma təəssüflər olsun ki, biz bu qədər neftdən Azərbaycan dövləti olaraq, Azərbaycan hakimiyyəti olaraq deyək ki, bəhrələniriksə də, amma indiyə Azərbaycanda neft haqqında qanun fəaliyyət göstərməyib. Ümumiyyətlə, belə bir qanun qəbul olunmuyor. Bundan bağlı mən bilirəm ki, dəfələrlə şəxsən mənim özümün üzv olduğu mədən sənayesində şəffaflıq koalisiyası çıxış edibdir. Neft haqqında, neft fondu haqqında qanun layihələrini hazırlayıbdır, təqdim edibdir. Amma Azərbaycan hakimiyyəti neft haqqında qanunun qəbulunda heç vaxt maraqlı olmayıbdır. Və eyni zamanda bu qanunun qəbulununla yanaşı, hətta mövcud olan strategiyaları da Azərbaycan hakimiyyəti ləğv edib. Məsələn, 2004-cü ildə Azərbaycanda neft və qaz gəlirlərinin uzun müddətli istifadə strategiyası 2019-cu ildə ləğv olundu. Yəni ki, bu ləğv olunmasına onu qeyd edilməyə əsas verir ki, həqiqətən də Azərbaycanda neftin xalqa məxsus olmasını hüquqi baxımdan normallaşdıran hər hansı bir maddələr, strategiyalar, qanunlar varsa, onlar demək olar ki, Azərbaycan hakimiyyətinin istəyi ilə bu günləri fəaliyyətsizdir ya da ləğv olunubdur. Əvvəla qeyd edeyim ki, heç də qanunda yazılanların hamısının əməl olunmaması praktikası hər bir Azərbaycan vətəndaşına yaxşı bəllidir və Azərbaycanda müstəqil məhkəmə hakimiyyətinin olmaması, eyni zamanda Azərbaycanda bu istiqamətdə xalqın öz konstitusiyon hüquqlarından istədiyi vaxt yararlana bilməməsi bizə belə qənaətə gəlməyə əsas verir. Yəni, mən sizə bu məsələnin qanuni tərəfini çatdırdım. İndi isə sizə bu məsələnin hesab edirəm ki, ən vacib tərəfi olan praktiki tərəfini çatdıracağım. Gerçəkdən Azərbaycan nefti kimə məxsusdur, onun sahibi kimdir? Əgər gerçəkdən məsələyə yanaşsaq, görəcəyik ki, Azərbaycan nefti demək olar ki, bir qrupun inhisarındadır, onun üzərində qərar vermək hüququ Azərbaycan prezidentində və administrasiyasındadır. Azərbaycan prezidentinin təyinatı ilə Azərbaycan Dövlət Neft şirkətinin rəhbəri müəyyənləşdirilir, Azərbaycan Dövlət Neft fondunun icraçı direktoru təyin olunur və bu sərəncamlar birbaşa Azərbaycan prezidenti tərəfindən həyata keçirilir. Onların heç biri seçilmir, heç biri hətta belə deyək ki, formal olaraq müşahidə şurasının qərarı ilə müəyyənləşdirilmir. Hər biri Azərbaycan Respublikasının prezidentinin sərəncamı ilə təyin olunur. Və belə olan halda Azərbaycanda fəaliyyət göstərən iki qurumun adından göründüyü kimi Azərbaycanda neft hasilatı ilə dövlət neft şirkəti məsul olur. Eyni zamanda neft gəlirlərinin idarə olunması ilə, neft gəlirlərinin yerləşdirilməsi, bölüşdürülməsi ilə, istifadəsi ilə Azərbaycan Dövlət Neft Fondu məşğul olur. Amma gerçəkdən bunların həyata keçirdiyi istənilən qərar Azərbaycan Dövlət Neft Fondunda, Azərbaycan Dövlət Neft şirkətində deyil, birbaşa prezident administrasiyasında verilir. Və bu da onu göstərir ki, Azərbaycanda həm neft ehtiyatları, həm də ki, neft hasilatı, eyni zamanda neft gəlirləri, onun bölüşdürülməsi, istifadəsi üzərində müstəsna sərəncam vermək hüququ Azərbaycan Respublikası prezidentinə məxsusdur. Yəni, bir növ Azərbaycan Respublikasının prezidentinin inhisarındadır bu qərarlar və belə olan halda da ilk növbədə ağlımıza gələn fikir ondan ibarətdir ki, Azərbaycan nefti elə Azərbaycan prezidentinə və onun ailəsinə məxsusdur. Onların qərarları ilə, onların təyinatı ilə Azərbaycan neftinin hasilatı, eyni zamanda Azərbaycan neftinin istismarı ilə bağlı xarici şirkətlərin bu prosesə cəlb olunması həyata keçirilir. Yəni, indiyə qədər ki, Azərbaycandan, məsələn, nəzərə alsaq ki, müstəqillik dövründə söhbət 1991-ci ildən 2019-cu ilə qədər olan 28 il ərzində Azərbaycanda 700 milyon ton neft hasil olunubdur. Və ümumiyyətlə, tarixi dövründə Azərbaycanda 2 milyard ton neft hasil olunubdur. Onun 700 milyon tonu Azərbaycanın müstəqillik dövrünə təsadüf edir. Və bu 700 milyon tonun neftin 200 milyon tonunu Azərbaycan Dövlət Neft şirkəti çıxarıbdır. Eyni zamanda yerdə qalan 500 milyon tonu Azərbaycan Beynəlxalq Əməliyyat şirkəti çıxarıbdır ki, hansı ki, Azərbaycan Beynəlxalq Əməliyyat şirkəti özü də BP-nin, yəni
Azərbaycanda fəaliyyət göstərən digər xarici şirkətlərin konsorsiumudur və onların iştirakı ilə yaradılıbdır. Hörmətli dinləyicilər, 700 milyon ton neft çıxarılan və eyni zamanda indiyə qədər mən sizə dəfələrlə dediyim və hesab edirəm ki, bugün də təkrarlanmağa ehtiyac duyduğum 148,2 milyard dollar bu hasilatdan, onun satışından yalnız dövlət neft fonduna gəlir yığıldığı bir halda Azərbaycanda xalq artistinin neft Azərbaycan dövlətinə məxsusdur. Sizin deyil, bizim deyil, siz neft üçün nə etmişsiniz sualları ilə çıxış etməsi ciddi əsaslara söykənir və bu onu göstərir ki, indiyə qədər həqiqətən də Azərbaycan xalqı, Azərbaycanın nə təbii ehtiyatlarına, nə neft fikirlərinə, nə də ki, digər sərvətlərinə sahib çıxa bilmir. Çünki bu sahibliyin əsas yolu ondan ibarətdir ki, Azərbaycandakı hakimiyyətin mənbəyi xalq olmalıdır. Azərbaycanda parlamentin mənbəyi xalq olmalıdır. Xalqın seçdiyi adamlar parlamentdə oturmalıdır. Onlar neft fikirlərinin istifadəsi ilə bağlı, neft fikirlərinin istismarı ilə bağlı, hasilatı ilə bağlı qanunlar qəbul eləməlidirlər. Və onda biz biləcəyik ki, həqiqətən Azərbaycanda neftin hasilatı da, neft fikirlərinin istifadə olunması da məhz xalqın maraqları nəzərə alınmaqla, parlamentin qərarları ilə həyata keçirilir. Amma indiyə qədərki fəaliyyətlərində parlament bunu heç vaxt göstərməyib və parlamentdə hətta mən sizə deyim ki, indiyə qədər imzalanmış 26 hasilatın pay bölgüsü sahəsindən bağlı müzakirələr çox belə sönük xarakter daşıyıbdır və bəzən görürsən ki, hətta bir dəfə yadıma gəlir ki, belə bir fikir də səsləndi ki, donqulu şirkətlər də Azərbaycanda neft hasilatına dəvət olunur və neft hasilatından pay götürür və bu donqulu şirkətlər Naxçıvan ləhcəsi ilə desək, Naxçıvan dialekti ilə desək, ümumiyyətlə adı kitabı heç bir yerdə olmayan şirkətlərdir ki, bugün yaradılır, sabah da görürsən ki, Azərbaycanın təbii ehtiyatlarının istismarına cəlb edilir və bu ondan irəli gəlir ki, Azərbaycan xalqı Azərbaycanın təbii ehtiyatlarına, neft və qaz sərvətlərinə sahib dura bilmirlər. Və bu sahibliyin əsas yolu ondan ibarətdir ki, Azərbaycanın demokratiya olmalıdır, demokratik seçki olmalıdır, Azərbaycan xalqı öz prezidentini seçməlidir, parlamentini seçməlidir və eyni zamanda bu seçilmiş parlamentlə seçilmiş prezident arasındakı münasibətlər Azərbaycan konstitusiyasına, qanunlarına müvafiq şəkildə həyata keçirilməlidir. Onlar bir-birlərinə nəzarət eləməlidir. Azərbaycanın dövlət neft fondunun büdcəsi Azərbaycanın parlamentində müzakirə olunmalıdır, qəbul olunmalıdır. Eyni zamanda bununla bağlı dövlət neft fondunun icraçı direktoru parlamentə gəlib hesabat verməlidir. Amma indiyə qədər biz bunların heç birini parlamentdə görməmişik. Hətta son 2 ilə qədər heç hesablama palatası Azərbaycan Dövlət Neft Fondunun büdcəsi ilə bağlı rəy hazırlamırdı. Halbuki bu qanunda nəzərdə tutulmuşdur ki, hesablama palatası yalnız dövlət büdcəsi deyil, eyni zamanda digər dövlət fondlarının büdcəsi ilə əlaqədar da hər il onun layihəsi və icrası ilə bağlı öz rəylərini təqdim etməlidir. Bunu demək olar ki, son 2 ildə ediblər, son 2 ilə qədər heç vaxt etməyiblər. Amma Azərbaycana küllü miqdarda neft pulları gəlibdir. Bu pullar yığılıbdır dövlət neft fonduna, dövlət neft fondundan dövlət büdcəsinə transfer olubdur. İndiyə qədər dövlət neft fondundan dövlət büdcəsinə 93 milyard manat vəsait transferi olubdur və bu vəsait demək olar ki, xərclənibdir. Əsasən korrupsiyalaşmış tikinti layihələrində istifadə olunubdur. Şişirdilmiş layihələr vasitəsilə mənimsənilibdir və bu günlərdə ona görə Azərbaycan xalqı deyə bilmirdi ki, Azərbaycan neftindən gələn gəlirlərdən onlar da nəysə əldə ediblər, bəhrələniblər, faydalanıblar. Düzdür, mən insafən danışanda deməzdim ki, Azərbaycan neftindən gələn gəlirlərdən ümumiyyətlə Azərbaycan xalqına heç bir fayda olmayıbdır. Amma hesab edirəm ki, fayda dəfələrlə çox ola bilərdi və Azərbaycan xalqı həqiqətən neftdən gələn gəlirlər hesabına bu günləri həm bölgədə, həm bütövlükdə götürəndə keçmiş post-sosialist məkanında ən yaxşı, ən layiqli həyat sürən xalqa çevrilə bilərdi. Əgər doğrudan da biz neft gəlirlərini, neft pullarını şəffaf olaraq, hesabatlı olaraq, korrupsiyasız olaraq, ictimai iştirakçılıqla bölüşdürsəydik və istifadə etsəydik ki, bugün Azərbaycan xalqının müəllimi, bu peşə bayramını qeyd edən bizim hörmətli ziyalılarımız, yəni bu ada layiq olanlardan söhbət gedir. Onlarla da bağlı bir mənalı şəkildə nəsə demək mümkün deyil. Deyək ki, 300-500 manat əmək haqqı ilə ayını başa vurmazdı və eyni zamanda bugün bizim həkimlərimiz 250-300 manat əmək haqqı almazdılar. Bizim universitet müəllimlərimiz 600-700-800 manatla dolanmazdılar. Bütün bunlar onu göstərir ki, Azərbaycanda neft gəlirlərinin ədalətsiz bölgüsü olubdur, qeyri-bərabər bölgüsü olubdur və həm nəsillər arasında, həm mövcud nəslin ayrı-ayrı nümayəndələri arasında belə ədalətli bölgü olmadığına görə hər bir vətəndaş da bu günləri bu suala cavab verəndə ilk növbədə qeyd edir ki, Azərbaycan neftindən ona demək olar ki, pay çatmıyıb.
Düzdür, bizim vətəndaşlarımız pay çatmaq məsələsində biraz şəxsi, biraz belə deyək ki, fərdi nöqteyi nəzərindən çıxış eləyə bilərlər, deyə bilərlər ki, neft pulları birbaşa olaraq onlara çatdırılmayıb. Amma mən sizə deyim ki, neft pullarının ümumiyyətlə vətəndaşlara çatdırılmasının çox müxtəlif yolları var. Birbaşa yolla, dolayı yolla da bunu etmək mümkündür. Hətta bəzən görürsən ki, bunu etmək üçün başqa vasitələr, o cümlədən dövlətin şirkətinin səhmləşdirilməsi kimi fəaliyyətlərdən də istifadə etmək mümkündür. Amma bu günlər Azərbaycan özü dünya praktikasına nəzər salanda görür ki, məsələn, hətta Amerika Birləşmiş Ştatlarının Alyaska ştatında idarə olunan neft gəlirlərindən əldə edilən vəsaitlər ştatın sakinləri arasında hər il bərabər bölüşdürülür. Mən dəfələrlə danışmışam, ərəb ölkələrin təcrübəsindən çıxış etmişəm ki, onların da neft gəlirlərindən birbaşa vətəndaşlarına ayırmaları var, birbaşa pul transferləri var və eyni zamanda sosial proqramların böyük əksəriyyəti təhsillə bağlı, sağlamlıqla bağlı və mənzillə bağlı, digər belə sosial ehtiyacların qarşılanması birbaşa həmin ölkələrin neft gəlirləri hesabına həyata keçirilir, əvəzsiz olaraq həyata keçirilir. Azərbaycanda bu istiqamətdə indiyə qədər, yəni ki, bu neft gəlirlərinin Azərbaycana daxil olduğu son 15 ildə və yaxud da neft fondunun fəaliyyət göstərdiyi son 20 ildə Azərbaycan vətəndaşı nəsə bir dəyişiklik görmədi. Və biz bundan danışdıq, amma Azərbaycan hakimiyyəti də özü neft pullarını istədiyi kimi bölüşdürməklə, onun son təyinatını məqsədlərdən yayındırmaqla, mənimsəməklə məşğul oldu. İndi 148,2 milyard dollarlıq neft pullarından təxminən 42 milyard dollar neft pulu qalıbdır və demək olar ki, hər 3 dollardan ikisi xərclənibdir və bu onu deməyə əsas verir ki, Azərbaycanda indən belə də birbaşa neft pulları hesabına transferlərdən danışmağa dəymir. Digər yollardan neft pullarını Azərbaycan xalqı arasında bölüşdürmə imkanları var idi. Mən düşünürəm ki, bunun ən yaxşı yollarından biri biz dəfələrlə demişik ki, neft pullarını insan kapitalına çevirməkdir, təhsilə, səhiyyə, sərmayə qoymaqdır. Məsələn, Azərbaycan Dövlət Neft Fondunun yaxşı proqramlarından biri Azərbaycanın istedadlı gənclərinin xaricdə təhsil üzrə dövlət proqramı idi və 2007-2015-ci illər üçün bu məqsədlə 212 milyon manat vəsait xərclənibdir. Yəqin ki, bundan sonra da hələ məzun olmayanlar üçün əlavə vəsait ayrılacaqdır, bu məbləğ artacaqdır. Amma bütün bu proqram hesabına təxminən 3500 Azərbaycan gənci xaricdə təhsil alıbdır. Məsələn, bu pozitiv bir şeydir, mən bunu da qeyd edirəm və hesab eləmirəm ki, ümumiyyətlə Azərbaycan neftindən əldə edilən vəsaitlər heç də Azərbaycan xalqının deyək ki, maddi rifahına və yaxud da təhsilinə, digər istiqamətlərə yönəlməyibdir. Amma hesab edirəm ki, bu yetərincə baş verməyibdir və ona görə baş verməyibdir ki, Azərbaycan xalqı öz neftinə, qazına, təbii ehtiyatlarına, ondan gələn gəlirlərə hələ də sahib çıxa bilmir. Və digər istiqamətlərdə Azərbaycanda təbii ki, bu günləri sosial infrastrukturdakı dəyişikliklər, yol infrastrukturundakı dəyişikliklər, körpülər, asfalt yollar və yaxud da tunellər, mən demirəm ki, bütün Azərbaycanda bunu biz hiss edə bilirik, amma ən azı Bakı şəhərinin mərkəzi küçələrində bunu görürük. Əsasən neft pulları hesabına baş veribdir. Bəlkə neft pulları olmasaydı heç bunu da biz görməyəcəkdik. Amma bunlardan biznes də istifadə edir, bunlardan vətəndaş da istifadə edir. Amma bu birbaşa Azərbaycan vətəndaşının neft pullarından bəhrələnməsini deməyə əsas vermir. Baxmayaraq ki, biz neft pulları hesabına daha böyük işlər görə bilərdik. Elə layihələr həyata keçirərdik ki, bugün həmin layihələr Azərbaycanda yeni iş yerləri yaradardı, kifayət qədər böyük əlavə dəyər yaradardı. Azərbaycan iqtisadiyyatının şaxələnməsinə, qeyri-neft sektorunun inkişafına gətirib çıxara bilərdi. Amma təəssüflər olsun ki, biz o fürsətləri çoxdan itirdik və lazımca qiymətləndirmədik. Ölkəmizin bu maliyyə imkanlarından Azərbaycan iqtisadiyyatının inkişafı üçün, dövlətinin qüdrətlənməsi üçün istifadə etmədik və Azərbaycan vətəndaşının da hesab edirəm ki, inkişafı üçün neftdən ayrılan sərmayələr də çox cüzi oldu və bugün Azərbaycan vətəndaşlarının inkişafı üçün lazım olan mühit də yoxdur ki, özünün azad sahibkarlıq, təşəbbüskarlıq hüququnu təmin edə bilsin, reallaşdıra bilsin və Azərbaycan vətəndaşları hətta neft olmadan da belə deyək ki, Azərbaycan iqtisadiyyatı üçün dəyərlər yaratsın və Azərbaycan vətəndaşları üçün iş yerləri açsın. Çox təəssüflər olsun ki, bunun üçün də biz neft pullarının mövcud olduğu bir dövrdə şərait yarada bilmədik. Çünki neft pulları daha çox istifadə olundu repressiya məqsədi ilə, hüquq mühafizə orqanlarının güclənməsi məqsədi ilə və eyni zamanda neft pulları daha çox istifadə olundu dövlət büdcəsinin doldurulması məqsədi ilə. Özləri şirkət yaratdılar və şirkətlərin böyük dövriyyələri, gəlirləri olmasına rəğmən dövlət büdcəsinə heç nə ödəmədilər və o pulları neft
fondundan transfer elədilər və əgər nəzərə alsaq ki, indiyə qədər neft fondundan dövlət büdcəsinə 93 milyard manat vəsait transfer olunubdur və bu deməkdir ki, ümumiyyətlə 2000-ci ildən bəri dövlət büdcəsinin demək olar ki, gəlirlərinin yarısı neft pulları hesabına təmin olunubdur və yerdə qalan gəlirlər isə qeyri-neft sektorundan vergilər və eyni zamanda gömrükdən daxil olan rüsumlar və əlavə dəyər vergisi hesabına formalaşır. Amma gəlin növbəti ilin büdcəsinə nəzər salaq. Növbəti ilin büdcəsi bütövlükdə götürəndə təxminən 60% cari xərclər olacaq. Amma Azərbaycan dövlət büdcəsinin gəlirlərində neft daxil olmaları, neft pulları 57% təşkil edəcək. Bu nə deməkdir? Bu deməkdir ki, Azərbaycanın qeyri-neft gəlirləri Azərbaycan dövlət büdcəsinin cari xərclərini ödəmək qabiliyyətinə malik deyil. Azərbaycanın qeyri-neft gəlirləri növbəti il üçün təxminən 10 milyard manat olacaq, amma Azərbaycanın dövlət büdcəsinin cari xərcləri isə 12 milyard olacaq. Yəni, bütün bunlar onu göstərir ki, Azərbaycan nefti olmasaydı, hətta əldə etdiyimiz gəlirlər hesabına heç biz cari xərclərimizi belə ödəmək imkanına malik olmayacaqdıq. Və bu onu göstərir ki, indiyə qədər Azərbaycan neftindən hətta nəinki Azərbaycan vətəndaşları bəhrələnməyib, hətta Azərbaycan iqtisadiyyatı da faydalana bilməyib. Azərbaycan iqtisadiyyatı bu gəlirlərdən yaxşı faydalansaydı, bugün Azərbaycan dövlət büdcəsində biz qeyri-neft sektorundan daxil olmaların artdığını və ümumiyyətlə dövlət büdcəsində qeyri-neft sektorunun daxil olmalarının genişləndiyinin şahid olardıq və bu günləri təəssüflər olsun ki, bunu demək üçün əlimizdə əsaslar yoxdur. Ümumiyyətlə qeyri-neft sektorundan dövlət büdcəsinə daxil olanlar birbaşa qeyri-neft sektorunun vergiləri şəklində demək olar ki, onun 1/4 qədərdir. Yəni, bu da onu deməyə imkan verir ki, Azərbaycan neftindən Azərbaycan iqtisadiyyatı da bəhrələnə bilmədi. Və belə olan halda bəzən görürsünüz ki, bir çox adamlar o cümlədən hətta ölkədə xalq artisti adını daşıyan, bilmirəm nə dərəcədə bu ad ona yaraşır ya yox, bu başqa bir məsələdir. Amma siyasətə qarışanda belə kobud səhvlər edirlər. Və Azərbaycan neftindən əldə edilən gəlirləri Azərbaycan xalqına çatdırmaq üçün bu prosesdə ictimai iştirakçılıq olmalıdır, vətəndaş iştirakçılığı olmalıdır. Vətəndaşlarımız həmin qərarların qəbuluna təsir etmə imkanları qazanmalıdırlar. Bəzən deyirlər ki, məsələn, parlamentdə büdcə müzakirəsi olacaq tezliklə. Bilirsiniz ki, 2020-ci ilin dövlət büdcəsi hazırda Azərbaycan Respublikasının prezidentindədir və prezident baxandan sonra onu oktyabrın 15-nə kimi parlamentə təqdim eləməlidir. Sonra parlamentə müzakirələr başlayacaq. Bu günlərdə mən bu fürsəti dəyərləndirərək 5 dənə təklif yazdım. O təklif ki, bugün Azərbaycan xalqının hər birini narahat edir və bu təkliflərdən birincisi Azərbaycanda uşaq pulunun verilməsi və eyni zamanda hamiləlik dövründən və bütövlükdə uşaqların özünün sosial qayğısının gücləndirilməsi üçün dövlətin bu məsələyə diqqətinin artırılmasına yönəldilmişdir. Və mən təklif edirəm ki, Azərbaycanda 18 yaşına qədər olan uşaqların yaşayış minimum dəyərində uşaq pulları ödənilsin. Və hesab edirəm ki, bu zaman biz görəcəyik ki, həqiqətən neft pullarını biz Azərbaycan vətəndaşlarına, xüsusilə də Azərbaycanın gənc nəsilinə və uşaqlarına çatdırırıq və onda həm də azdan da çoxdan neft pullarının nəsillər arasındakı ədalətli bölüşdürülməsindən danışmağa dəyər. Və mən təklif eləmişəm ki, Azərbaycanda icbari tibbi sığorta proqramı 18 yaşına qədər olan uşaqları və eyni zamanda hamilə qadınları, pensiyaçıları tam şəkildə dövlətin himayəsi ilə təmin etməlidir. Yəni, burada bütün bu xərclər dövlətin üzərində olmalıdır. Mənim təkliflərimdən biri ondan ibarətdir ki, Azərbaycanda pensiya yaşı artırılması prosesi dayandırılmalıdır. Bilirsiniz, hal-hazırda Azərbaycanda pensiya yaşının artırılması hər ildə 6 ay davam edir və 2027-ci ildə qadınlar üçün bu 65 yaş, eyni zamanda 2021-ci ildə kişilər üçün 65 yaş həddinə çatdırılacaq. Və mən düşünürəm ki, indi əgər bu prosesi dayandırsaq, yəqin ki, kişilər üçün pensiya yaşı 64 yaşda, qadınlar üçün isə 61 yaş 6 ay müddətində müəyyənləşdirilə bilər. Və bilirsiniz ki, bu çox önəmli bir məsələdir və bu günləri əhəmiyyətli məsələlərdən biri də ondan ibarətdir ki, növbəti ilin büdcəsindən, ümumiyyətlə növbəti ildən Azərbaycanda pensiyaların minimum məbləği ilə minimum əmək arasındakı fərqi aradan qaldırmaq olardı. Yaxşı olardı ki, 2020-ci ilin 1 yanvarından pensiyaların minimum məbləği 250 manata qaldırılsın ki, və pensiyaların minimum məbləği ilə minimum əmək arasında fərq olmasın. Mən bütün bunlarla yanaşı həm də hesab edirəm ki, Azərbaycanda ən vacib məsələlərdən biri ödənişli təhsilin
payının azaldılmasıdır. Ümumiyyətlə, dövlət müəssisələrində ödənişli təhsilin 50%-ə qədər aşağı salınması istiqamətində addımlar atılmalıdır. Bilirəm ki, bu istiqamətdə işlər gedir. Və hesab edirəm ki, dövlət ali təhsil müəssisələrinin universitetlərə həm də muxtariyyət hüququ verilməlidir. Onlar maliyyə baxımından müstəqil olmalıdırlar. Onlar publik hüquqi şəxs kimi fəaliyyət göstərməlidirlər və bununla bağlı da qərarlar qəbul olunmalıdır. Azərbaycanda əhalini narahat edən ən vacib məsələlərdən biri də bu günləri hesab edirəm ki, məhz işığa və qaza görə tətbiq olunan limitin aradan qaldırılmasıdır. O zaman Azərbaycan əhalisi hiss edəcək ki, həqiqətən Azərbaycan neftindən o da faydalanır, Azərbaycan neftindən o da qazanır. O baxımdan düşünürəm ki, onda biz biləcəyik ki, neft hamımızındır, neft həm sizindir, həm bizimdir, həm dövlətindir, həm Azərbaycan Respublikasına məxsusdur və onda təbii ki, biz öz təbii ehtiyatlarımıza, sərvətlərimizə və gəlirlərimizə sahib çıxacağıq. Hörmətli dinləyicilər, mən sizi məhz bu ehtiyatlara, bu gəlirlərə sahib çıxmaq üçün fəal olmağa dəvət edirəm. Çalışın, proseslərə təsir imkanlarınızı itirməyəsiniz. Nəzərə alın ki, illər getdikcə vəsaitlər də uğurlanır, sərvətlərimiz də talan olunur və bizə, gələcək nəsillərə də çox az miqdarda neft pulları qalır. Odur ki, biz bu istiqamətdə həmişə çalışacağıq ki, sizi məlumatlandıraq. Çox sağ olun. Bununla istərdim ki, söhbətimizi yekunlaşdırın və siz də bu söhbətə qulaq asdığınıza görə, bizi izlədiyinizə görə təşəkkürə layiqsiniz. Sağ olun, minnətdaram. Biz isə minnətdarıq. Bizimlə Rakurs rubrikasında ADR Hərəkatının sədri və Radgers Universitetinin professoru Qubad İbadoğluydu. Biz isə kiçik bir fasiləyə qayıdırıq. Qaydanda isə bir neçə dəqiqə sonra bizim qonaqlarımız Müsavat Partiyasının başqanı uğrunda başqanlığına namizədlər Tofiq Yaqublu, Yadigar Sadıqlı və Arif Hacı olacaq. Bir neçə dəqiqəlik fasiləyə ayrılıq. Minnətdarıq sizə, Qubad bəy. Sağ olun, təşəkkür edirəm Sevinç xanım. Uğur olsun. Hələlik. Hələlik.